biz onları birləşməkdən ötürü axırda bundan əlavə edəcəyik. Bu bizim steykimizin qarnıdır. Rətatu yəqin belə bir mutfilm də var. Bəli. Müxtəlif, hə. Müxtəlif variantlarda verilir. Bizdə bu variantda bizdə. Gələn müştərilər daha çox nəyə üstünlük verilir yeməkdə? Ən çox tərəvəz qarnilərinə. Tərəvəz qarnilərinə. Yerli cəmatda, hə? Xaricilər yox, bizimkilər. İş orası ki, bizimkilər belə ona nədir? Nə yaxşı, mən çox sevinirəm həqiqətən ki, biraz ətdən, ət məhsullarından uzaqlaşıb, axır ki, bu tərəvəzlərə üstünlük verək. Bəli, çünki bu çox xeyirlidir. Əsasən bu ət yeməyin yanında laf, yəni ki, birinci növbədə tövsiyə olunur. Mədə bağırsaq üçün ən azından heç olmasa bunu istifadə etmək lazımdır. Ki, bu artıq hazırdır. Aha. Salatınız hazırdır mı? Bitti mi salat? Salat hazırdır. Bir də ona sadəcə mən indi bu dəqiqə əlavə edəcəm. Bir dənə sos. Qaymaqlı sos. Məhəmməd usta, bu nədir? Hə, o xəmirdir. Nə hazırlayacaqsınız? Ləzgi paxlavasının xəmiridir. Ləzgi paxlavası. İnteres, birazdan bir dənə sos. Mətin yoxdur burada. Haradadır? Kim yoxdur? Mətin. Evində işində. Gələrdə bugün ləzgi paxlavası bişirirdik, görərdə bir düz eləyirik, səhv eləyirik. İndi mən başa düşmədim. Ay, xanım Səma, məsələn gəlib bizim hazırladığımız yeməkdə bu qüsurum axtarız idi, yoxsa nəsə? Ləzgidir də. Nə olsun ləzgidir? Ləzgidir, baxdın, görsün. Ləzgilərin hər zamanasının bu paxlavadan xəbəri yoxdur, xanım dedin, əlbəttə ki. Yəni, yenə bizim ustada, yenə bizim usta. Ay, ay, ay. Zəng elin bir ona deyin, baxsın, öyrənsin. Evdəkilər də desin ki, baxın, öyrənlə, gəl xəbəriniz yoxsa hazırlayın. Doğrudan təbrik edirik. Məsələn, səni təbrik edirik, atı olmasan, təbriklər. Ona görə evdən barə çıxmır, uşağa baxırlar da bilməndir. Növbələşib evdə yoldaşla uşağa baxırlar. Salatımız artıq hazır. Güləxan, bir də deyək mi, zəhmət olmasa salatın reseptini? Salatın reseptini deməli, marinad olunmuş sousunda və yağda marinad olunmuş, qızardılmış qızıl balıq. Aha. Kare üsulunda hazırlanmış kök. Üzərində isə, deməli, həmən o, həmən sousda istifadə olunmuş, deməli, marinad olunmuş, gəzdirilmiş turşəng və kahır, turşəng və şomu. Alırsınız balzamik sirkəsindən, əziz xanımlar, qoyursunuz evinizdə. Kahı, cəfəri, sonra nə var orada? Göqətlərdən hansından olsa, hə, usta, içərisinə yığa bilərik. Kök, kələm. Turşəklə şomu, göy soğan olsa lab yaxşıdır. Turşək, şomu, göy soğan. Bir də ki, bu, deməli, hint qozundan üzərinə əlavə olunsa lab yaxşı olunur. Göqətlərdən hazırlanan istənilən salatın üzərinə bir xoray qaşıq, iki xoray qaşığın da özünüz biləcəksiniz. Əlavə edirsiniz, yəni super bir şeydir, həqiqətən daha fərqli bir şeylər yarada bilərsiniz. Sadəcə olaraq bir tək balzamik sirkəsini alıb özünüzü saxlasınız. Bax, hazır görüntü olaraq da fərqlidir. Ətlərin qızardılmasında da, əgər salata istifadə edəcəksinizsə, o zaman ət də qızardığımız zaman balzamik sirkəsindən istifadə edin, daha fərqli tam olsun ətdə də. Usta, bu nə pendiridir? İndi sürtkəzdən keçirdiyim mənim qavda pendiridir, Holland pendiri dediyimiz, ondan istifadə edirlər və ardıca bura əlavə olunacaq mozzarella pendiri, yəni türklərin kaşar pendiri dediyi pendir, bir də italyanlara xas parmizan pendiri, hansı ki biz ona burada partizan pendiri deyirik. Aslında partizan demirik, yaxşı da. Valla deyənləri işləmişəm, qulağımın şahidiyə, ona görə dedim. Üç pendirin üçündə sürtkəzdən keçirdik, o ətin içərisində yerləşdirəcək, hə? Bəli, bəli, bəli. Hə, fərqli bir şey olacaq. Ətin hətta tərkibinə belə əlavə etmək olar, amma ətin tərkibinə əlavə etmək üçün bu pendirlərdən istifadə olunur. Çünki bu pendirlər əti tamamilə, belə deyək, lord edin desə, saqqız kimi eləyir, yəni uyğun gəlmir. Amma sadəcə içliyi kimi istifadə edəcək bu pendirlər. Onda kifdə eləyib içərisində onu yerləşdirəcək pendiri. Baxın, ətin içərisində hansı pendirlər olur? Daha az yağlı, daha az yağlı pendirlərdən istifadə olunur. Hansı ki, yəni bizim ağ pendirlər yoxdur mu? O pendirlərin daha az yağlı olanı, az yağlı olanı pendirin, nədir bu, ətin içərisində belə istifadə eləmək mümkün. Yəni, qarışdırmaqla belə mümkündür pişirmək üçün. Amma bu pendirlər ərədiyi üçün, buyurun. Ha, deyin, sonra sözü. Bu pendirlər ərədiyi üçün sadəcə içlik kimi istifadə edəcək.
Birinci sən bitməni az qalıb, çatıracaqsınız paxlavanda. Çatmış. Pişmiş variantını görəcək xanımlar. Paxlava biraz çətin olur. Tam pişmiş variantını görməsələr də sobaya getmiş variantını görəcək. Yarım pişmiş vəziyyəti ən azından görəcəksiniz. Sabah hə göstərmək olar da. Niyə deyirsiniz? Necəsiz? Xoş gəlmisiniz. Ləzgi paxlavasına qonaq ola bilərsiniz bizə 4-də. Hə, 4-də. Niger Klinikası. Yalnız Niger Estetikdə Amerikanın Kandela şirkətində trening keçmiş mütəxəssislər sizlərə fəsadsız, ağrısız 100% zəmanətlə 3-5 dəfə artıq tüklərdən azad olmağa yardım edəcək. Odur ki, xanımlar, elə bəylər siz də birbaşa üz tutursunuz hara Niger Estetik Mərkəzinə. Diqqət ekranlara. Yalnız Niger Estetikdə Amerikanın Kandela şirkətində trening keçmiş mütəxəssislər sizlərə fəsadsız, ağrısız 100% zəmanətlə 3-5 dəfəyə artıq tüklərdən azad olmağa yardım edəcək. Sayım oldu hal-hazırda. Pendir də keçdi sürtkəcdən. Çox pendir gedəcək sonra. Xanımlar bizim təqribə. Biraz sonra göstərəcəm. O məndə konu kimi çatacaq yoxsa yox. Mən çünki elə ona görə narahatam ki, istəyirəm xanımlar o düzətməni görsünlər heç olmasa. Onu göstərim. Bax, belə bir kütlə götürəcək əlimizə təxminən. Haradasa belə deyimdə 60 qram ya 70 qram. Götürdüyünüz sonra içərisini açıb, pendiri bunun içinə qoyub, bağlayıb. Qızartacaq bunu sobaya. Sobaya, birbaşa sobaya. Belə bir şey. Keftənin içərisində o nədir alça turşunu qoyduğunuzun yerinə qoyursunuz bunu da. Hə, yəni hardasa, yəni izahın o mövqeyinə belə gedə bilər. Reklamlar. Ləziz dadın da yeni anonsunu gördük və bilirsiniz ki, Ləziz dadda artıq ailələr yarışır, qaynana, oğul və gəlin üçü birlikdə. Əgər siz də qatılmaq istəyirsinizsə bu yarışmaya, o zaman Xəzər televiziyasına müraciət edir. Yarışın görək kimdə yaxşı yemək hazırlayır və qalib kim olacaq. Səma adında tamaşaçımız yazır ki, Salam Səma xanım, bugün mənim qardaşım Canım Muradın doğum gündü 3 yaşı olur, babası Qadir, nənəsi Cəmilə, atası Eldəniz, anası Vəfa, bibisi Ruhiyyə, əmsi Seyran, bacıları onu ürəkdən təbrik edirlər. Siz də zəhmət olmasa Muradı təbrik edin, çox sağ olun. Adaşım, həmişə istəklərimizi yerinə yetirirsiniz. Rusiyanın Naxodka şəhərindən adaşınız. Təşəkkür edirik və Muradı təbrik edirik. İnşallah xeyirli övlad olsun. Və inşallah ki, şad günlərini görər valideynlərlə birlikdə, valideynləri görsün Muradla birlikdə. Yağmur Damlası deyir ki, salam Səma xanım, sizi bostanınızı salamlayıram və gününüzün uğurlu keçməsini diləyirəm, yaxşı ki varsınız və biz qadınların üzünü ağ edirsiniz. Estağfurullah, estağfurullah. Yaşan Mələyə yazır ki, salam Səma xanım, necəsiz, mən xeyli vaxtı sizdən küsmüşəm deyə yazmırdım. Niyə? Amma məndən küsənlər də var. Ən çox istədiyim Ağa Kərim Ustanın xatirinə dəymişəm. Ondan üzr istəyirəm. Əvvəlcədən təşəkkür edirəm. Öpürəm sizi. Aranızda olan məsələyi mənə qatmayın. Çox xahiş edirəm. Hamı Ağa Kərim burada idarı getdi o. Hə? Hara getdi o Ağa Kərim? Gəlsin, görün, bu nə məsələdir? O bilirdi ki, nə var, nə o çıxı var adam. Hə, qaçdı getdi. Yaxşı danışaram efirdən sonra Ağa ilə görün, nə məsələdir? Allahın qulu yazır ki, hamı salamlayıram. Xüsusilə ustanız Məhəmmədi, qabiliyyətli ustad, əllərinə sağlıq deyirəm. Allah qorusun, amin. Əsmərim Əliyeva yazır ki, Xəzər ailəsinin Nuşolsun kollektivinə başçı Səma xanım olmaqla ustalarımıza da salam deyirəm. Allahım sizləri qorusun, hər zaman efirdə olasınız. Simanızdan gülüş, qəlbinizdən sevgi, canınızdan sağlamlıq əksik olmasın. Amin cümləmizin. Ayan Kərim yazır ki, Nuşolsun kollektivi sizləri Masalıdan salamlayıram. Sizlərə qucaq dolusu salam var Masalıdan. Sizə yazmayanda mən çox darıxıram. Nə yaxşı ki, Nuşolsun var. Ustalarımızı salamlayıram. Masalıdan daimi tamaşaçınız mən Ayan. Azad Ruhum yazır ki, gözəl günəşli xoş payız havasında Nuşolsun aparıcı heyətinə, kollektivinə, tamaşaçılarına həmşəki kimi Xaçmazdan sizi izləyən, yazan Gülərdir. Daim uğurlu olsun verilişiniz. Buradan dostum Elnarəyə salam. Bilirəm ki, izləyirsən. Sağ olun oxuduğunuz üçün. Əfsun yazır ki, necəsiz sizlərə baxanda çox zövq alırıq. Nə yaxşı ki, sizlər varsınız. Oxuyan gözləriniz var olsun. Elmin yazır ki, bugün canım balaca əlimizin 5 yaş tamam olur. Xahiş edirəm, onu efir vasitəsilə təbrik edin. Əlini təbrik edirik 5 yaşı münasibəti ilə. Gələn il inşallah əli dərsə gedəcək. İnşallah. Uğurlar. Mir Mahmud yazır ki, sizi qonaqlarınızı salamlayıram. Buradan əsgər qardaşım Mir Məhəmmədə salam göndərirəm və buradan Axsur ayına salamlar. Bütün əsgər qardaşlarımıza salam göndəririk. Məhərəm yazır ki, bugün bizim toyumuzdan 2 il keçir. Gün o gün olsun ki, 100...
ikimizi keçirək. Canım nərim, nə demək istəyirəm ki, onu çox sevirəm. Sağ olun, oxuduğunuza görə Hövsana salamdır. Gün o gün olsun, minikini keçirdin. Təbrik eləyirik sizi. İnşallah xoşbəxtlər siyasından adınız yazasın. Mətbəxə keçid alaq, görək orada nələr baş verir və nə hazırdır? Hanı desertim hazırdır? Özüm yiyəcəm, özüm yiyəcəm. Yuxarıdan redaktorumuz deyir ki, sən görmürsən, mən görürüm, desertin hazırdır. Gülə xanım, bəli. Bax, o üzərinə qoyduğunuz bitkinin adı nədir? Karambol. Nə? Karambol. Karambol. O nədə istifadə olunur? Burada çox vaxt almışıq dekor kimi. Ancaq dekor kimi yoxsa mı? Həm dekor kimi, həm də çox ləzzətlidir. Onu elə belə yeyirlər, çiçi yoxsa bişirilir? Yandırır televizyonumuzdur. Yəni sırf desertlərin yanında deyil. Ondan hazırlanan sırf yemək var mı, yoxsa yox? Mümkündür, onun özündən də hazırlamaq mümkündür. Bir gün hazırladın, olur. Yəni o qabığı ilə birlikdə yeyilə bilən meyvədir. Özəlliklə Brazilyada daha çox yetişir. Bir dənədir də ustada, bir dənədir. Ardan dersən, oradan cavab verəcək. Əsli və... Deyim indi? Nə deyirsiniz? Deyim indi? Nə deyəcəksiniz? Deyirəm də usta, daha günah məndən keçdi. Nişan üzüyü yerinə 1000 manatlıq kitab aldırıb, bak kişinin qızı. Hə, olub, olub. Olub elə bir şey. Deyir, nişan üzüyü, nişanımdan nişan üzüyü istəmədim. Özümə bir kitabxana düzəltdirdim, 1000 manatlıq kitab doldurdum oraya, dedim bəsdir. Daha belə olacaq da. Kitab insana həm, necə deyim, özünün formalaşmasında böyük yardımcı olur. O baxımdan oxuyun, oxuyun, oxumaq lazımdır. Özələ bir gənc aşbazlara müraciət edin. Röya. Real deyir ki, sənə hörmətim var idi, birə beş oldu. Çox sağ ol. Mən də ancaq reklamla məşğulamdır. Nigar klinikasını amma reklam eləmirəm, həqiqəti söyləyirəm. Həqiqətən də yalnız Nigar Estetikdə Amerikanın Kandalı şirkətində trening keçmiş mütəxəssislər sizlərə yardım eləyir. Artıq tüklərdən azad olmağa cəmi 3-5 dəfə 100% zəmanətlə sizə artıq tüklərdən azad olmağa imkan yaradan ancaq Nigar Estetik klinikasıdır. Diqqət edək ekranlara. Yalnız Nigar Estetikdə Amerikanın Kandela şirkətində trening keçmiş mütəxəssislər sizlərə fəsadsız, ağrısız, 100% zəmanətlə 3-5 dəfəyə artıq tüklərdən azad olmağa yardım edəcək. Qız, mən dediyimi deyirəm təkrar edək, bu nədir? Deymişim də burada. Və kimdən danışacaq? Təbii ki, şoförden danışacaq. Həqiqətən sevirəm bu şoförü, həqiqətən sizi sevirəm. Şoförün burada yenə də bütün məhsullardan bir istifadə edir. Usta, gedin şoförden xayiş edin, qab-qaşığı seçin götürün gəlin. Də olmadı ki belə. Mən yəni bunu dəstəkləyirəm. Dəstəkləyirəm, yoxdur getmək üçün siz getməlisiniz qablaşı seçməyə. Özüm gedəcəm onda. Getmirsiniz, mən özüm gedəcəm. Mən sadəcə o servis qablarını indi seçə bilməyə bilərəm. Mən hanı prodüserimiz gedib, mən onun zamanında çox yaxasından yapışdım. Getmək lazımdır, getmək lazımdır. Düz tərs olmuşdu. Ənənə boxçasına bizə salamlar var. Səfələmirəmsə Rusiyadadırlar. Biz də onlara salam göndəririk. Leyla, Leylan qızı Selcan da oradadır. Selcan, bir də Elnur. Adını yadıma sala bilmirdim, xal oğulunun. Sizə salamlarımızı göndəririk. Uğurlar əli dolu gəlinə xayiş edirik sizdən. Çünki Ənənə boxçasının özəl bir tamaşaçısı var. Ən reytingli verilişlərdən biridir Ənənə boxçası. Usta, burada nə var ki, bu belə şişdi, köpdü, neyi nədi? Deməli, yumurtanın ağını biz bezə vəziyyətində gətirdik öncə, krem olaraq. Nə qədər, neçə yumurtanın ağı idi? 5 dənə yumurtanın ağı və eyni 5 dənə yumurtanın sarısından da xəmir yoğurmuşuq biz burada. Xəmir də burada. Bunu saxlayın. Burada 5 yumurtanın ağı bezə vəziyyətində gəldi. İçərisində nə əlavə elədik? İçərisində doğranmış qoz əlavə olundu. 1 paket vanil və onun ala biləcəyi qədər də ölçə uyğun olaraq şəkər tozu. Şəkər tozunun ölçüsü təqribi nə qədər oldu? Ekranda qeyd olunur. Nə qədərdir, Nərmi xanım, yuxarıda? Şəkər tozu nə qədərdir? Deməyin, deməyin. Üç stəkanda şəkər tozu. Heç deyil. Üç stəkan, heç şirin deyilmiş ki. Usta, xəmirin içərisində nə var? 5 ədəd yumurtanın sarısı. Yara qurban olum. 5 ədəd yumurtanın sarısı da orada. Və istifadə etmişəm mən orada qabartma tozuna. Nə qədər? Bir paçka paket? Bir paket, hə. Və bir stəkanda qatıqdan istifadə etmişik. Bir stəkanda qatıqdan? Həndi bunu yayazam. Ala bildiyi qədər də un, su falan vurulmayıb, hə? Bu sönü belə deyəsən. Qatıqdan istifadə etmişik, hə? Artıq hazırdır. Biz bunu göstərəcəyik də. Ustam, bunu da neyini? Bunu normal adi paxlavalar şəklində eləyəcəyik ki, xəmirinin falan o yayılmasının kündəsi. Göstərəcəyik. Yaxşı, deyir ki, səbr edə göstərəcəm. Şoförden danışacaq. Bax, görürsünüz, şoförde çox gözəl
bu aparatında belə deyim də çox gözəl steyklər hazırlanır. Özəlliklə steykin hazır olması üçün o şəkilləndirmə də var. Steykin üzərində olur. Yaxşı görünür, daha gözəl görünür. Şefrim, bıçaqlarından razısınızmı? İstifadə elədiyiniz bıçaqlar?